Şəkidə ziyanvericilərin kütləvi çoxalması nəticəsində mübarizə tədbirləri daha da gücləndirilib. Sahələrdə siçana bənzər gəmiricilərin çoxalması müşahidə olunur. Rayon Bitki Mühafizə Mərkəzi 8000 hektar ərazidə fitosanitar müşahidələr aparıb. Nəticədə 5000 hektar ərazidə siçana bənzər gəmiricilərlə sirayətlənmə qeydə alınıb. Səbəblər isə müxtəlifdir. Mütəxəssislərin fikrincə, gəmiricilərin çoxalmasına əsas səbəb havaların əlverişli keçməsi və əkin zamanı bəzi fermerlərin aqrotexniki qaydalara əməl etməmələridir. İlk növbədə içindən ta səpinə qədər yay şumunun aparılmaması, kövşənin uzun müddət sahədə qalması, siçanbənzər gəmiricilərin kütləvi çoxalması üçün əlverişli şərait yaratmışdır. Hansı sahələrdə sirayətlənmə müşahidə olunursa, Rayon Bitki Mühafizə Mərkəzi tərəfindən həmin sahələrdə siçana bənzər gəmiricilərin sıxlığı iqtisadi ziyanlı həddi müəyyən edilir. Şəki Bitki Mühafizəsi Mərkəzinin köməyi ilə dərmanlarımız hazırlanır. Gördüyünüz kimi indi iş gedir qızmar sahədə. Yəni, Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Fitosanitar Nəzarət Xidmətinin köməkliyi ilə rayona kifayət qədər dərman preparatı ayrılmış və bizim Rayon Bitki Mühafizə Mərkəzi mütəxəssislərinin iştirakı ilə dərman preparatı vasitəsilə aldadıcı yemin hazırlanması da onun tətbiqində fermerlərə yaxından köməklik göstərilir. Mütəxəssislər həmçinin qeyd edirlər ki, fermerlər sahəni əkinə hazırlayan zaman şumlamanı 30 sm dərinlikdə aparmaqla siçana bənzər gəmiricilərə qarşı mübarizə aparmış olurlar. Bu zaman artıq kimyəvi mübarizəyə ehtiyac qalmır. 300, 500, 1000 hektar, bəzilərinin isə 1500 hektara yaxın deməli xarici taxıl əkinə aparan bizim özəl toxumçularımız vardır. Həmin toxumçuların əkin sahələrində biz iqtisadi ziyanlı həddə zərərvericilərin sıxlığına təsadüf etmirik. Ona görə ki, onlar bütün aqrotexniki tədbirləri vaxtında və düzgün yerinə yetirirlər. Son günlər isə Şəkiyə düşən qar taxıl əkini ilə məşğul olan fermerlərin narahatlığına son qoyub. Belə ki, soyuq və şaxtalı hava şəraiti məhsula böyük təhlükə yaradan ziyanvericilərin qışlama dövrünə başlamasına səbəb olacaq. Bununla belə sahələrdə fitosanitar müşahidələr davam etdirilir. Pərvanə Mustafayeva, Tural Məmmədov, İlkin Əlibəyov, Şəkidən xüsusi olaraq aqronom üçün.